Sumqayıtda növbəti əmək yarmarkası keçirilib. İş axtaranlara 70 müəssisədən 291 vakant iş yeri təklif edilib. Onlardan 223-ü peşə, 68-i isə ixtisas tələb eləyən sahələr üzrə olub. Əmək haqqı 345-1500 manat arasında dəyişib. Vakansiyalar üzrə müraciət edən işsiz və iş axtaran şəxslərdən CV-lər qəbul olunaraq nəzərdən keçirilib. Yarmarkada da vətəndaşlara özünü məşğulluq proqramı və peşə hazırlığı kursları barədə də məlumat verilib. Bu aktiv məşğulluq tədbirlərindən yararlanmaq istəyən şəxslərin qeydiyyatı aparılıb.